Krokus City Hall'a edilen hücuma göre məsuliyyəti üzerine götürən IŞİD Rusiyanı növbəti terror aktıyla hədəliyib. Bu barədə terror təşkilatının qolu olan vilayəti Xorasanın Tacikistandakı təbliğat şəbəkəsi Əl-Azaimdə bildirilib. Kanalda Rusiya Prezidenti Vladimir Putin'e karşı təhdidlərin yer aldığı plakat yayılıb. Bildirilib ki, terror təşkilatının üzvlərinin işkəncə ilə dirindirilməsinə etiraz olaraq, onlar Rusiyada növbəti terror aktı təşkil edəcəklər.